Tanınmış teleaparıcı Ayten Səfərova xəstəxanadan evə buraxılıb. Aparıcı ötən həftə xəstəxanadan çıxıb. Xatırladaq ki, aprelin 17-si saat 7 radələrində Xətai rayonunun 8 noyabr prospekti ilə Sadıqcan küçəsinin kəsişməsində İsmail Məmmədovun idarə etdiyi Hyundai iX35 markalı avtomobillə Ayten Piriyevanın idarə etdiyi avtomobil toqquşub. Hadisə nəticəsində İsmail Məmmədovun idarə etdiyi avtomobildə olan sərnişin Ayxan Əliyev aldığı bədən xəsarətləri nəticəsində xəstəxanaya yerləşdirilib və orada ölüb. Baş verən yol nəqliyyat hadisəsi üzrə Xətai rayon polis idarəsində cinayət məcəlləsinin 263.2 maddəsi ilə cinayət işi qaldırılıb, istintaq hərəkətləri aparılır.